Təxminən yarım saatdan sonra Bakı Ağır Cinayətləri Məhkəməsində Azərbaycan ərazisinə terror təxribat törətməkdə və digər cinayət haqları törətməkdə ittiham olunan 14 nəfər erməni terrorçuya qarşı məhkəmə prosesi başlayır. Məhkəmə prosesinə hakim Əfqan Hacıyev sədrlik edəcək. Xatırladaq ki, 10 noyabr 2010-cu il Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan üç tərəfli bəyanatla atəşkəs elan olunandan sonra Azərbaycan ərazisinə daxil olan Azərbaycan ərazisinin daha doğrusu Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində meşəlik ərazidə qanunsuz hərbi dəstək yaratmaqla Azərbaycanlı hərbi və mülki şəxslərə qarşı terror aktları törətməkdə günahlandırılan 14 nəfər erməni terrorçusuna qarşı bu məhkəmə prosesi keçiriləcək. Qeyd edək ki, həmin şəxslər aparılan istintaq nəticəsində məlum olub ki, həmin şəxslər qanunsuz hərbi qruplaşmalar yaratmaqda, o cümlədən qanunsuz silah, sursat, partlayıcı maddə və onun komponentlərini əldə etməkdə və bir sıra digər hallarla günahkar hesab olunurlar və beləliklə onlar yerli əhaliyə, mülki şəxs sağlamlığına zərər vermə, onları öldürmə və digər əmlakına yanğın və digər terror aktları törətməklə ittiham olunurlar. Qeyd edək ki, sadalanan hallar aparmış istintaqla həmin şəxslərin Azərbaycan Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə onları haqqında cinayət işi açılacaq və bu hallar qeyd edək ki, deməli 214.2.1 və 214.2.3-cü terrorçuluq qabaqçadan əlbir olan bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birlik, cinayətkar təşkilat tərəfindən odlu silahdan və silah qismində istifadə olunan predmetlərdən istifadə etməklə törədildikdə, 228.3-cü mütəşəkkil dəstə tərəfindən qanunsuz olaraq silah, onun komponent hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, saxlama, daşıma və digər maddələr. Eyni zamanda 279.2-ci qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələrin və ya qrupların tərkibində müəssisələrə, idarələrə, təşkilatlara və ya ayrı-ayrı şəxslərə basqın etmə. O cümlədən 318.2-ci qabaqçadan əlbir olan bir qrup şəxsin Azərbaycan ərazisinin sərhədlərini keçməklə mütəşəkkil silahlı dəstə yaratmaqda ittiham olunurlar. Qeyd edək ki, biz məhkəmə prosesini izləyəcəyik və ən son məlumatları sizə təqdim etməkdə davam edəcəyik.